Çörək pişirəndə üzü heç gülməyən, bircə erinə yedirəndə üzü gülən xanım qız böyün erinə qoca qalın bir eti tavaya sürtdü, sürtdü. Mən deyim 2 şişə qazoz, sən denən 2 şişə sodayı qoydu. Eşikdən topladığı yarpaqları qoydu. Bir başda taze ağ kök qoydu. Parmaklarını güzel dırnaqlarının kirini axıtdı. Eti çıxarır, soyuq suya qoydu, onu çıxartdı, qoydu. O da hayvanın harası da az, nə yaman qalın da yağlı da bir etdi, görürsən hələ bax. Onu ondan sonra doğradı, doğradı, boş tavayı qarışdırır ki qarası çıxsın. Ay sənin təpən össün, hələ bir də onun kirinə bax. Motor yağını biraz fazlaca qoydu içinə, yerdən də uşağın qovasına duzu qoyub, onu da qaldırdı, onun içinə gözəl tökdü. Bax motor yağı nasıl bax, qaynayanda bax nasıl qarardı. Ay sənin təpən össün həyə. Adamı bu səfər kolesteroldan götürəcək. Bax zaten et yağlı, motor yağını da qoydu. Bax lala kimi qızartdı bax. Arvaddı bir arvadın da yarısıdır. Bax yerə düşəni də qaldırdı qoydu. Bax görürsən acı biberi qoydu. Ondan sonra biraz da yeşil sirvi biberi köhlü başlı onu da qatdı qarışdırdı qoydu. Yerdən aldığı kürəklə də gözəl soba kürəyi ilə qarışdırdı. Qızartdığı etləri də gözəlcə qoydu. Az yumurta hardan çıxdı sənin dədən ölsün sən də yanına uzan. Ay mındarça qatdın qarışdı. Hay maşallah kızıma bak ellerini yıkadı. Onu da yemeğin içine kattı. Vitamin olsun. Erini çabuk gönderecek. Temizlik bunlara imandan gelmir. Başka yandan gelir. Bak üzü gülür. Adamı öldürecek ya çabuk çabuk taburcu edecek.